növbəti mövzumuz, qeyd edeyim ki, el arasında duzlaşma kimi tanıdığımız, xüsusən də bu çana oynağının artrozu haqqındadır, koks artroz xəstəliyi haqqındadır. Necə yaranır, əsas risk faktorlar hansılardır, düzgün müayənə və müalicəsi haqqında məlumat vermək üçün qonağımız artıq studiyamızdadır, qonağımızı təqdim edeyim. Xətai Estetik Klinikasının ortoped travmatoloqu Natiq Həsənov. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun, mən də sizə minnətdaram, ilk öncə hamını salamlayıram. Bugünkü mövzu dünyada, ya da Azərbaycanda çox geniş yayılmış bir xəstəlik haqqında danışacağım. Doğru buyurdunuz, bu çana oynağının artrozu, buna koks artrozu da deyilir. Bəzən oynağın osteoartrozu, qalçanın degenerativ dəyişkənlik xəstəlikləri. Və burada qısaca məlumat verəcəm, ilk öncə də danışmışdım artrozlar haqqında. Bu artroz dedikdə, yəni oynağın qırıldaq hissəsinin yeyilməsi deməkdir. Həmçini bütün oynaqlarda yaranına bilir, əmələ gələ bilir və ünki dövrdə daha çox dayaq hərəkət sistemi xəstəlikləri içərisində öndə gedən xəstəliklərdən biri olaraq put sana oynağı daha çox rast gəlinir. Diz oynağından sonra deyərdim ki, ikinci yerdə durur, yəni qırıldağın yeyilməsi üzrə. Və adından məlum olduğu kimi artikulatio coxiae, yəni latın terimindən götürülübdür. Qalça deməkdir və artroz isə aşınma, yeyilmə, dağılma, yəni qıvırdaq hissəsinin aşınması, yeyilməsi anlamına gəlir və onun üçün də koks artroz deyilir. Ümumi məlumat olaraq mən belə deyərdim, anatomi haqqında qısaca məlumat vermək istəyirəm. Yəni, bu çanaq oynağı deyilikdə, yəni nəzərdə tutulur. Yəni, monitorda göstərəm. Monitor önünə keçək. Ya, burada göstərə bilərəm. Aha, skeletin üzərində də harika. Skelet də var, bəli. Gördüyümüz kimi bu çanaq oynağıdır, hansı ki bədən vücudunun aşağı ətraflarından birləşdiyi hissə. Normal olaraq bədəndə olan kütlənin, çəkinin bu çanaq oynağı aşağı ətraflara tam bərabər sürətdə paylayır və burada çox hərəkət alanına malikdir, hansılar ki bükmədə, açmada, uzaqlaşdırma, yaxınlaşdırma və fırlanma hərəkətlərində iştirak eləyir. Çünki üç oxun ətrafında fırlanır. Və oynaq üzərisi, dediyimiz kimi, əsas təşkil edir qalça but çanaq oynağında. Burada qalça sümüyünün sirkə kasası, həmçinin but sümüyünün baş hissəsi və ətrafında oynaq kapsulası, həmçinin bağlar, birlikdə bunlar but çanaq oynağını təşkil edir. Burada göstərim, əsas orada gördüyümüz kimi... Keçək artıq mantonuna doğru. Burada görsənir ki, bu normal but çanaq oynağıdır, hansı ki sağlam oynaqdır, amma artrozlu dəyişir xəstə, yəni sol but, burada isə but çanaq oynağı artıq yeyilibdir, degenerasiya olubdur və sürtünmə yaradır. Normada şəffaf olur, oynağın üzəri, yəni oynaq başı, but çanaq oynaq başı və həmçinin asitobülər nahiyyə, yəni sirkə kasasının içərisi qırdaq toxuma ilə örtülüdür. Amma artrozlu xəstələrdə artıq o qırıldaq yeyilmiş formada olur. Gelir və qeyd elədiniz kimi sümü-sümü artıq toxunur. Sürtünür və artıq ağrılar əmələ gəlir. Mən bir də tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, əziz tamaşaçılarımız, mövzumuz el arasında duzlaşma kimi tanıdığınız artroz xəstəliyi haqqında, xüsusən də koks artroz, but çanaq oynağının artrozu haqqındadır və qonağımız Xətai Estetik Klinikasının ortoped travmatoloqu Natiq Həsənovdur. Nəzərinizə çatdırım ki, Natiq doktor Türkiyə və Avropada ixtisaslaşmışdır. Və proqramımız canlı yayımlanır. Əgər suallarınız varsa, ümumiyyətlə, yəni duzlaşma, təkcə but çanaq oynağı deyil, düz oynağına, yəni duzlaşma ilə artrozla əlaqədar, osteoartrozla əlaqədar. Həkim alt xəttiş İnstagram səhifəmizə yazıb suallarınızı göndərə bilərsiniz. Doktor canlı yayımda suallarınızı cavablandıracaqdır. Doktor, biz davam edək. Ümumiyyətlə, qeyd elədiniz ki, artıq mexanizmini izah elədiniz ki, qırdaqlar yeyilir və artıq sümü-sümüyə sürtülür, ağrılar əmələ gəlməyə başlayır. Ümumiyyətlə, səbəbləri nədir? Kimlər risk altındadır? Burada əsas yaranma səbəbləri bəlli olan və bəlli olmayan, yəni primer və sekundar olaraq bölünür, siniflərə ayrılır. Birincili, yəni ikincili. Əsas ən çox rast gəlinir, burada faktor görülür, yaş faktoru, hansı ki 40 yaşdan yuxarı insanlarda rast gəlinə bilir. Daha çox fiziki işlə məşğul olan peşə xəstəliklərində, sonra idmançılarda daha çox rast gəlinir. Eyni zamanda onur arasında skalyoz olan, kifoz olan, yəni onurqa əriklərində, yastı pəncəli insanlarda daha çox rast gəlinir.
digər oynaq xəstəlikləri, hansılar ki, bu adların dediklərim yəni sırf primer, yəni sadə olaraq hesablanır. Çünki nə zamansa oynaqlarda deyək ki, problem yəni yaranıbdır, olubdur. Və bir də iqlim mühiti də burada əsas rol oynayır. Hansılar ki, soyuq mühit şərait olan deyək ki, yerlərdə, nəmişlik olan yerlərdə də daha rast gəlinir. Və cinsi olaraq isə burada sırf qadınlarda daha çox görsənilir. O da ki, müəyyən klimakterik dövrdə yəni. Dövrdən bağlı olaraq. Və bir də əsas, belə deyim ki, o oynaq hansı ki, revmatik xəstələrdə, digər oynağın artrit dediyimiz xəstəliklərdə, oynağın iltihabı xəstəliklərində deyək ki, o tez-tez rast gəlinir. Çünki burada əsas məsələ nədən ibarətdir? Xəstəliyin yaranma. Normalda bax gördüyümüz kimi, daha öncə də söylədim, oynağın bu cismin baş hissəsi, yəni qırdaq toxuma, həmçində astobulyar nahiyə, o da qırdaq toxumadır. Qırdaq toxuma özü elastiklik verir. Yəni oynağın özündə də elastiklik yaradır. Həmçində qidalanma sistemində rol oynayır və oynaq mayasının ifrazında da yəni təmin edir. Normalda elastik olduğu üçün və normalda sürüşməyən təmin edir. Yəni sürtünmə sistemi yaratmır. Amma hansı ki oynaqda maya miqdarı deyək ki azaldıqda və qırdaq hissədə artıq nazilir, üzərində çatlar əmələ gəlir və tədricən zamanla keçdikcə deyək ki artıq yaranmış olur artroz xəstəliyi. Xəstəliyin də ki ilk, belə deyək də, yəni birinci, ikinci mərhələlərində, hansı yeni təzə başlayan mərhələlərində kim ki, deyək ki, üzərinə düşürsə, yəni müalicə konservativ olaraq yəni aradan qaldırmaq mümkün olur. Amma artıq gecikmiş formalarda biz onu cərrahi üsullarla aradan qaldırırıq. Çünki məcburiyyət qarşısında qalıb, orada artıq daha ki, oynaq daxili maya da, iynə də vursaq, elə bir effektiv köməkliyi olmur. Yəni gecikmiş mərhələyə gətirməmək üçün məsləhətlərimizi gərək yaxşı olar ki, deyək ki, hər bir, əgər şikayəti olan bu çanağımdan, şikayəti olan deyək ki, xəstə, əgər ağrı bir simptomdur, informasiyadır, məlumat verir, onda vaxtında ortoped, deyək ki, artrologlara müraciət etməyi məsləhət görürəm. Yəni şikayət olaraq təkcə ağrıdır mı, yoxsa başqa şikayətlər də olur? Əsas, yəni burada ağrılar ilk öncə, yəni zəif olaraq başlayır, amma xəstə deyək ki, fikir vermir və yaxud da ki, çox üstündə düşmür. Artıq zamanla irəlilədiysə xəstəlik, sonunda artıq ağırlaşır, mədbət qarşısında deyək ki, həkimə gəlir, artıq onda isə artıq gec olur. Məsələn, bizə çox vaxt suallar verirlər ki, ağrı yoxdur, amma oynaqda şaqqıldı, kriptasiya. Hətta mən onu da söyləyim ki, bəzən mən şəxsən özümdə olubdur, yəni xəstəmdə. Məsələn, onurqa problemi də düzdür, olubdur, protruziyası olubdur onurqasında, fəqərələrində, bel fəqərələrində. Amma ağrının əsas burada belində olan problemlə deyək ki, əlaqələndiriblər ki, yəni sinir ağrısı. Düzdür, bəzən bu çanaq oynanır, artrozluq, koksus artrozluq deyək ki, xəstədə, yəni bu çanağında həm də əgər belində protruziya və yaxud da ki, listeziya, fəqərə problemləri varsa, o ağrılar bəzən qarışır. Yəni, sadəcə biz bunları müqayisə etməliyik, araşdırmalıyıq ki, hansı ki, belində problem düzdür, var idi, amma bu çanağını bir dənə sadə rentgendə o açıq aydın bəlli olur ki, bunda ağrını bəlli, artroz verilmiş. Əlamətlərini də qeyd elədiniz və... Əlamətlərindən əlavə də eləyim ki, burada xəstələr əsas ağrıdan dediyim kimi şikayətlənirlər. Sonra getdikcə hərəkət məhdudluğu yaranır xəstələrdə. Hansı ki, pilləkən deyək ki, normal qalxa bilmirlər, enə bilmirlər, ya stolda deyək ki, oturanda əyilmədir. Sonra fabriya testi deyilir, hansı ki, xəstə bir əyağını, o bir əyağının üzərində artıq deyək ki, aşırıq qoya bilmir. Bu neçənci stadiyada baş verir hərəkət məhdudluğu? Bunlar artıq daha üçüncü dərəcələrdə. Gecikmiş stadiyada sağlar artıq. Dördüncü dərəcəyə daha doğrusu daha üçüncü ankroz da deyilir. Çünki ağırlığın dərəcəsində uyğun olaraq. Burada da yenə deyirəm, əsas səbəblərdən məsələ ondan ibarət ki, normada bu çanaq oynağı düşən yük tam bərabər paylana bilmir. Çünki bərabər paylanmadığı üçün yük artıq olduğu üçün qırdaq toxuma zədələnir və başda yaranmağa. Və gəldiyi əsas məqam xəstə müraciət elədikdən sonra müayənə üsulları. Müayənə üsulları. Birinci növbədə xəstədə biz anamnez topluyuruq, hansı ki şikayətlərini öyrənirik. Nə qədər vaxtı, neçə müddətdir deyək ki, yaranıbdır və ondan sonra rentgen müayənəyə üstünlük verir. Hələ birinci növbədə rentgen müayənədə biz artıq xəstənin dərəcəsini təyin edə bilirik. Rentgen müayənəsində təyin edir ki, bu artroz birinci dərəcədir mi, yoxsa 2, ya 3, ya 4.
Və ona uyğun da rentgen müayinədə əsas nədə üstünlük olur ki, oynaq arası məsafə daralır, deyək ki, və ətrafında osteofitlər yaranır, yəni sümük sıxıntıları yaranır. Həmçinin sümük altı toxumlarda kistalar meydana çıxır, skeles toxumları yaranır ki, buna uyğun da biz onu 4 dərəcəyə bölə bilirik. Müayinə üsullarında. Və digər başqa xəstəliklərdən deyək ki, artritlərdən, tutaq ki, reumatik artritlərdən ya başqa reaktivatordan müqayisə etmək üçün bəzən laboratoriya, mən deyək ki, laboratoriya müayinəyə yəni üstünlük verirəm. Çünki burada bəlli olunmalı, tapılmalı ki, onsuz da hamısının da sonuncu artrozdur. Yəni artritlərdə, reumatik artritlərdə ya geri başqa artritlərdə ya bu digər başqa oynaq xəstəliklərində ya olur, travma olur, travmadan sonra yəni artroz yarana bilir. Əsas da yəni gənc adam gənclərdə yəni idmanla məşğul olanlarda da daha tez-tez rast gəlinir. Və laboratoriya biz müayinədə sırf oynaqda yəni iltihab proses varsa, yəni ikincili yaranıbsa, yoxsa birbaşa yəni artroz mu yaranıb və onu təyin etmək üçün laboratoriya müayinədə yəni üstünlük veririk. Bəzən düzdür, çox nadir hallarda olur ki, biz o travmadan sonra yaranmış artrozda artıq kompüter müayinə ya MR müayinə də lazım olduqca yəni təyin edirik. Təyin olunur və doktor, biz davam edəcək mövzumuza. Əziz tamaşaçılarımız, hal-hazırda bizim Xətai Estetik Klinikası ilə bağlı video görüntümüzü buyurun izləyin, sonra davam edək. Bəzi sevgilərin tərifi yoxdur, övlad kimi. Bəzi nemətlərin isə dəyəri ölçülmür, sağlamlıq kimi. Sağlamlığın yerində, sevdiklərin yanındadırsa, dünyanın ən zəngini sənsən demək. Həyat çox dəyərlidir. Onu xəstəliyə qurban verməyə dəyməz. Ediləcək işlər çox, vaxt qısadır. Ümidinizi itirməyin. Çünki hər şeyin çarəsi var. Həyata bağlanın. Çünki sizi ona bağlayan sevdikləriniz var. Sağlamlığınız etibarlı əllərdədir. Ondan əmin olun. Sağlam sabah, gözəl gələcək üçün Xətai Estetik Klinikası. Davam edirik əziz tamaşaçılarımız. Bir daha xatırladım ki, qonağımız Türkiyə və Avropada ixtisaslaşmış, hal-hazırda Xətai Estetik Klinikasında fəaliyyət göstərən ortoped travmatoloq Natiq Həsənovda və mövzumuz el arasında duzlaşma kimi tanıdığımız osteoartroz xəstəliyi haqqındadır. Xüsusən də bu çanaq oynağının osteoartrozu, koksartrozu haqqındadır. Suallarınız varsa həkim alt xəttiş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz suallarınızı. Proqramımız canlı yayımlanır. Biz qaldıq doktor müalicəsində, koksartrozu müalicəsində necə həyata keçirilir? Müalicəsi burada həm konservativ müalicə, həm də cərrahi müalicə daha yer tutur. Konservativ müalicədə birinci növbədə xəstəyə biz deyək ki, məsləhət görürük və deyirik də ki, oynağa istirahat vermək lazımdır. Yəni, hansı ki, çox hərəkətdə olmamalıdır. Ya ağrı fiziki işlə məşğul olmamalıdır. Həmçinin əgər artıq çəki artıqsa, çəki azaltmalıdır. Və pilərkən, deyək ki, çox pilərkən qalxıb yenməməlidir. Yəni, bunları oynağa yəni istirahat olmalıdır. Və ikincili olaraq burada biz istifadə edirik oynaq daxili, deyək ki, oysif, yəni oynağın tərkibində olan konservativ yəni dərmanlardan. İnyeksiyalar yəni? Yox, lokal yox. Ümumi əvvəlcə yəni konservativ dərmanlardan ki, hansı ki oynağın tərkibində o oynaq qırdağını, dağılmasının qarşısını deyək ki, almaq üçün. Normada yəni belə deyək də, hansı ki o dərmanlar düzdür, onu geri qaytara bilmir. Sadəcə olaraq digər başqa oynaqlarda o dağılmanın qabağını alsın. Çünki koksartroz deyək ki, əgər sol but çanaq oynağında yaranıbsa, yəni sağda da yarana bilər. Çünki məcburiyyət qarşısında qalanda istəməz gəzəndə ağırlıq mərkəzi, çünki sol deyək ki, xəstə oynaqdır, ağırlayır və xəstə sağa doğru yükü saldığına görə zamanla tədricən artıq sağ but çanaq oynağı da yeyilməyə doğru gedir. Və xəstələrə, məsələn, mən deyirəm ki, əsadan istifadə etsin. Çünki o elə insan var ki, biraz utanır, çəkir, amma hansı ki elə deyil. Çünki əgər obrisi, deyək ki, but çanaq oynağını qorunmaq istəyirsinizsə, onda o zaman mütləq bəli istifadə etməlisiniz.
Və ondan sonra oynaq daxil... Bu ilkin stadiyalarda müraciət etdikdə xəstə artıq ilkin müalicə. Stadiyalarda bəli, konservativ müalicə yəni effekt verir. Çünki orada dediyim kimi dərmanlardan istifadə edirik. Əsas əgər oynaqda iltihab varsa, iltihab əleyhinə dərmanlardır. Sonra deyək ki, osteoporoz da, yəni onu da yadından çıxdı. Osteoporoz da məsələn gətirdi putsana oynağının deyək ki, artrozuna yarada bilir, koks artrozuna. Çünki o sümük məsələləri artıq genişlənir. Bəli, kalsiyum çalışmaları artıq sümük o yükə deyət oynaq sümüyü, oynaq başı, kasa hissəsi yükə talp yatıra bilmir, artıq zamanla deformasiya olur, əyilir və sonda qırdaq hissəsi yeyilir. Və sonra həmçinin oynaq daxili müalicəsində iynərdən istifadə olunur. Bunlar hamısı ilkin etapda olur artrozun. Fizioterapiya ilə deyək ki, orada istifadə olunur, effekt yəni onda olunur ilkin fazalarda. Amma gecikmiş fazalarda artıq təəssüf ki, yəni cərrahi yolla aradan qaldırmaq mümkündür. Bir də osteoporozda da ki, əlbəttə ki, burada artıq yanaşma tərzi müalicəsində dəyişir. Dəyişir, çünki orada kalsiyumda istifadə olunmalıdır, sümüyün bərpası. Çünki o gələcək üçün daha da tez irəlləməsin deyə. Biz burada məqsədimiz xəstəyə zaman qazandırmaqdır daha çox. Amma ilkin fazalarda müalicələrində effektli olur. Daha sonra isə xüsusən də cərrahi əməliyyatlarda bizim tamaşaçılarımız da çox maraqlandırır. Məhz protezlər haqqında, total yəni bu çanaq oynağı protezləri ümumiyyətlə nədir, necə icra olunur, nə vaxt göstəriş olur? Burada əsas göstəriş necə olur? Artrozluq xəstədə artıq dediyim kimi müalicə edirik. Artıq görürsən ki, xəstə ilkin etapda ağrıyırsa əgər, hərəkət zamanı deyə ağrıları artır, oturub istirahat edəndə ağrı azalır. Artıq baxırsan ki, xəstə özlə deyir ki, doktor, yəni artıq dərman da içirəm, yəni istirahat da verəndə oynağa, yenə də artıq effekt olmur. Ağrılarım yenə daimi olur. Axşamlar, gecələr ağrıları davam edir. Onda, yenə deyirəm, baxırıq artıq rentgen müayinədə görür ki, artıq orada oynaq məsafəsi tam daralıbdır. Orada osteofitlər var. Sümük-sümüyə, deyək ki, oynaq başı oynaq çıxında sürtünürsə əgər, onda cərrahi əməliyyat. Yəni, protezlər total, bu çanaq oynağının protezləşdirmə əməliyyatı həyata keçirilir. Bu şəkildə gördüyümüz kimi, bu protezdir, yəni süni oynaqdır. Və əsas tərkib hissəsi də burada insan orqanizmə uyğunlaşmış, hansı ki, bunlar hamısı nəzərə alınıbdır. Orada platindir, titandır, xromdır və həmçini əlavə olaraq vasitəsi poliətilən plasmasdır, keramikadır, yəni metallardan istifadə olunubdur. Bu əməliyyatı da ki, burada göstərdiyim kimi bu çanaq oynağına əvvəlcə deyək ki, çanaq hissəsini yonulur. Orada dağılmış hissəni, o asitobilər nahiyyədə oynağın dağılmış hissəsini biz müxtəlif alətlərlə, ölçülərlə tam təmizləyirik. Orada osteofitlər varsa, sümük çıxıntılar, yəni onların hamısını götürürük. Ondan sonra bud sümüyünü deyək ki, boyun hissəsi kəsən sonra metal qoyulur bud kanalına və təzədən bud sümüyünü deyək ki, sümüyünü oynaq bərpa olunur. Orada hamısı göstərilir. Bu əməliyyat isə əsas fərqli olaraq aparılır. Yəni, insanın burada dəyişik xəstənin yaşını nəzərə alıb, həmçinin dediyim kimi sümük toxumasının strukturunu nəzərə alıb. Çünki sümük toxuması bəzən deyirlər ki, doktor, bu tabi ki, irsi keçə bilərmi xəstəliyi, artroz xəstəliyi? Hansı ki, xəstəlik özü irsi keçmir. Sadəcə olaraq sümüyün strukturu, yəni irsi ötürülə bilir. Məsələn, belə bir sualımız var, elə yeri gəlmişkən, mən o sualı istəyirəm, səsləndirəm. Sözünüzü də kəsmiş oldum, üzrə hesab edin. Deməli, bir tamaşaçımızı qeyd edirik ki, həm yoldaşımda, həm də qaynımda, hər ikisində də bu xəstəlik yaranıb koks artrozu. Yəni, irsi meyillilik var burada? İrsi meyillik, bəli. Çünki bu, risk faktlardan biri də irsi meyillikdir. Dediyim kimi, orada sümük toxumasının strukturu. Çünki skelet quruluşu, yəni fərqlidir. İnsan var ki, sümüyü kövrək olur, insan var ki, sümüyü sərt olur. O da, yəni ona uyğun olaraq. O dayaq hərəkət sisteminin strukturları genetik olaraq ötürülə bilir. Onun fonunda bəli, yarana bilər. Yəni o yarana bilir. Və orada ki, osteoporoz deyək ki, varsa, insan var ki, deyək ki, 60-dır ya 50 yaş, sümüyündə paroz olur. Biz o insana artıq daha ki, sementlə qoyuruq protezləri. Sementlə. Niyə? Çünki gələcək üçün sonra protez yerindən oynaya bilir, tərpənə bilir, laxlaya bilir. Amma cavan insanlarda imkan daxilində çalışırıq ki, xəstəyə zaman qazandıraq. Deyək ki,
35 yaşı varsa misal üçün, ya 40 yaşı varsa deyək ki, bu il deyək ki, əməliyyat eləməyək, çalışaq ki, 5 il sonra eləyək əməliyyatı. Amma o da ki, çox təəssüf ki, hamıda da alınmır. Çünki əksər xəstələrdə displaziyalı, hansı ki, anadan gəlmə bu çana oynanan çıxıqları olur. Zamanla, məsələn, mənim xəstəmdə olmuşdu, əyağının biri, o birisindən 3-4 santdan bəlkə də qısaydı. Məsələn, onda anadan gəlmə bu çana oynağı qalça üzərində yerləşmişdi, çıxıq olmuşdu deyən və orada özünə deyək ki, yuva salmışdı. Məsələn, o xəstələrdə məcburiyyət qarşısında qalıb eləyir. Çünki ağrıya dözə bilmir. Bizim bəzi tamaşaçılarımız suallar ünvanlayıblar ki, məhz uşaqlarda da problemlər varsa, məşğul olursunuz yoxsa? Bəli, uşaqlarda bəli. Uşaqlarda ən çox məşğul oluruq. Elə dediyim kimi... Çox kiçik, məsələn, bir tamaşaçımız qeyd edib ki, övladım 2 yaş 6 aylıq olacaq, problem var. Yəni, bu çana oynağında problem var. Displaziyası kimi, yəni... Orada displaziyası çıxıqlardır, elə ona görə də... Müraciət edə bilərlər, yəni. Bəli, çünki o vaxtında, daha doğrusu, daha öncədən də müraciət etməlidir. Yəni, təşkilmən yox, ümumiyyətlə, ortopedə. Çünki o vaxtla, zamanla artıq bandlardan deyilir, pavlik bandlardarı, ya karsiyyətlər belə deyil. Bu çanaq oynaqlarını yerinə salıb, onu karsiyyət vasitəsilə saxlayırıq ki, deyək, 3 ay. Təşkilərə bir dənə kontrol baxış, ondan sonra artıb put sana oynağı yerinə oturduqdan sonra deyək karsiyyətlərin imtihanı edir. Deməli, tamaşaçı qeyd edilib ayın 21-i 6 aylıq olacaq. Mən onu 2 yaş başa düşdüm. Deməli, hələ 6 aylıq olacaq. Yəni, vaxtı indi müraciət eləməlidir. Bu zaman artıq geriyə dönmən prosesləri yaramayıb. Yəni, tamamilə aradan qaldırmaq mümkündür. Əlbəttən ki, o vaxtında olmaz. Burada, məsələn, bu xəstədə olubdur sınıq burmalar arasında. Məsələn, hansı travmadan sonra təkcə sırf artroz deyil. Yenə də total protezləşdirmə əməliyyatlarını eləyirik. Məsələn, bəzən olur ki, bipolar eləyirik. Baxırıq, çanaq bunda deyək ki, sınıqdır bu xəstədə. O sınıq olanda biz bu tümün baş hissəsini deyək ki, kasadan çıxardırıq. Amma əgər kasa nahiyə deyək ki, əgər sağlamsa, qırdağı hamarsa, şəffafdırsa, yəni yeyilmə yoxsa, məsələn, daha önce biz burada artıq total yox, ümumiyyətə deyək ki, bipolar qoyuq. Yəni, qoyduğumuz suyunu oynaq, çanağın içərisində özü fırlanır. Yəni, oynağı daha artıq biz orada yonmuruq, belə deyim. Bu protezlər haqqıda da həmişə təkrar-təkrar suallarım vanlayırlar ki, protezlərin ömrü nə qədərdir və nədən asıldır, ömrünü qısaldan faktorlar var? Protezlərin belə deyək, ömrü hesablanır təxmini deyəmdə, yəni, ümumi ədəbiyyatda yazır ki, yəni, 15 il, 20 il, 25 il, hətta yaxşı qulluq eləsə, 30 ildə davam eləyə bilər. Çünki orada əsas məsələ insan özündə də çox şey asıldı. Və bu xəstədə deyək ki, bu çana oynağını mən dəyişmişəm, bu suyunu oynaqdır, dəyişmişəm. Əgər xəstədə özündə fikir vermirsə, deyək ki, xəstələnəbdir, adı qrip olubdur, misal üçün. Yaxşı olar ki, profilaktik olaraq daha öncədən o antibiyot terapiya alsın. Çünki zamanla o infeksiya, deyək ki, gematolojik, yəni qan vasitəsilə, gəlib oynağında otura bilər. Çünki infeksiyanın da ən çox sevdiyi oynaq mayəsidir və iraq olsun. O infeksiya tutar ki, bu çana oynağına düşsə, artıq orada başlayır irinlənmə getməyə, sümük, deyək ki, ərimə gedir sümükdə, oynaqda, sonra yavaş-yavaş protez içərdə laxlayır. Bunlar hamısı fəsadlarına aiddir, ağırlaşmalarına. Və protez, tutam ki, bu çana oynağın protezini qoyuruq, xəstə elə bilir ki, bu elə həmişə ömrü boyu rahat elə deyil, qulluq eləməlidir. Yəni, mütləq sizin göstərişlərinizdə? Bəli, qulluq etməlidir. Bu da dəqiqəyət olunmalıdır. Bu da sana oynanan protezlərdir. Doktor, bizim vaxtımız təhsillər olsun ki, bitdi. Suallarımız hələ qaldı. Mən çox təşəkkür edirəm. İnşallah gələn dəfə də xayiş edirik. Təşəkkür edirəm gəldiyiniz üçün, vaxtınızı ayırdığınız üçün. Yenə gözləyəcək istəyirəm. İnşallah, sağ olun. Sağ olun. Və əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Türkiyə və Avropada ixtisaslaşmış. Hal-hazırda Xətai Estetik Klinikasında fəaliyyət göstərən ortoped travmatoloq Natiq Həsənov idi. Sonda isə mənim xüsusi təşəkkürüm həmişə olduğu kimi bir-birindən gözəl geyimləri mənə təqdim edən X-Lady mağazasındadır. X-Lady mağazası 2 mərtəbəli böyük bir mağazadam. Həm X-Men hissəsi, yəni kişilər üçün, X-Baby, yəni uşaqlar üçün, yəni bütün bir ailəniz üçün çox gözəl, keyfiyyətli geyimlər əldə edə bilərsiniz. Mən bir daha təşəkkür edirəm X-Lady mağazasına. Bugün bu qədər əziz tamaşaçılarımız sabah yenidən görüşərik. Sağ olun, sağlamlığınızı həkim işinə etibar edin.